Əli Kərimliyə qarşı yeni ittiham uydurulur. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli haqqında küllü miqdarda vergidən yayınma ittihamları ilə araşdırma aparılır. Bu barədə Azadlıq Radiosuna hüquq mühafizə orqanlarındakı mənbə məlumat verib. Mənbənin bildirdiyinə görə, Gədəbəyin Azərbaycan Xalq Cəbhəsi Partiyasına maliyyə yardımında suçlanaraq, həbs olunan keçmiş icra başçısı Saleh Rüstəmov, qardaşı oğlu Vidadi Rüstəmli və 3 nəfər cəbhəçinin işi 2018-ci ilin dekabrında məhkəməyə göndəriləndə ondan başqa bir cinayət işi ayrılıb. Həmin cinayət işi üzrə AXCP sədri və partiyanın bir sıra funksionerləri ilə bağlı istintaq hərəkətləri aparılır. Əli Kərimlinin ictimai əsaslarla mühafizəçisi olmuş Niyaməddin Əhmədovla bağlı cinayət işinin də bu işə birləşdirdiyi bildirilir. Baş prokurorluğun mətbuat xidmətindən Amerikanın səsinə verilən məlumata görə isə Əli Kərimli haqqında heç bir cinayət işi yoxdur və araşdırma aparılmır.